Son həftələr gənclərdə koronavirustan ölüm hallarının müşahidə edilməsi narahatlığı bir qədər də artırır. Təbibin sədri Ramin Bayramlı operativ qərargahın bugün keçirilən mətbuat konferansında belə deyib. Prezidentin iqtisadi məsələlər üzrə köməkçisi Şahmar Mövsümov isə 190 manat bir dəfəlik ödəmə ilə bağlı məsələyə toxunub. Azərbaycanda koronavirustan ölüm halları 2%-dən aşağıdır. Karantin rejimi tətbiq edilməsəydi, indiki yoluxma halı daha çox ola bilərdi. Tibb ərazi bölmələrini idarə etmə birliyinin sədri Ramin Bayramlı virusa gənclərin də sürətlə yoluxduğunu dedi. Son həftələr ərzində təəssüflə bildirmək istəyirəm ki, daha gənc yaşlarda ölüm hallarının da biz şahidi oluruq. Yanaşı gedən xəstəliyi olmayanlarda və yaşı gənc olanlarda da letallıqla və ağırlaşma ilə nəticələndiyinin şahidi oluruq. Bu da törədicinin mutasiya uğraması ilə izah olunur və eyni zamanda nə qədər çox insanlara yoluxarsa, xaricdən dəvət etdiyimiz ekspertlər də bunu qeyd edirlər, genetik faktorlar önəmlidir. Xəstəliyi ailələr şəklində biz ağır keçirənləri görürük. Ölkəmizdə qadınlar arasında yoluxma daha yüksək rəqəmlər təşkil edir. 54% daha çox yoluxma halları yas yerlərində toplaşmaqla əlaqədardır. Elə yas yeri var ki, oradan 84 nəfər bizim epidemioloji, Səhiyyə Nazirliyinin epidemioloji strukturları tərəfindən yeni yoluxanlar, onların təmasları müəyyən edilib və pozitiv hallar aşkar olunmuşdur. Virusa yoluxma üstünlüyü paytaxtın payına düşür. Regionlar üzrə Oğuz, Yardımlı, Ucar, Zərdab rayonlarında yoluxma səviyyəsi aşağı, Salyan, Neftçala və İsmailida yüksəkdir. Ramin Bayramlı onu da bildirdi ki, payız aylarında yoluxmanın artacağı ilə bağlı proqnozlar var. Payız aylarında koronavirusla bağlı müsbət nəticəyə nail olmasaq, xəstəxanaların üzərinə düşən yük arta və ağır nəticələr ola bilər. Təbib sədri evdə müalicə məsələsinə də toxundu. Xüsusi proqram təminatı vasitəsilə evdə müalicə olanların sağlamlıq vəziyyətinə nəzarət edirik. Tibb qurumlarının borcu bundan ibarətdir. Gündə 2 dəfədən az olmayaraq müvafiq alqoritm üzrə onlara suallar ünvanlanır, cavablandırılır. Əgər suallara uyğun olaraq xəstənin vəziyyətində dəyişiklik müşahidə olunarsa, poliklinik qurumlar tərəfindən evə gedilir və onlar müvafiq müayinədən keçirilirlər. Ehtiyac olduqda hospitalizasiya olunurlar. Xəstələrin evi tərk etmə məsələsi isə onların sosial məsuliyyətinə qalmış bir məsələdir. Bugün ağciyərində buzlu şüşə aşkarlanan 600-dən çox xəstə müalicə alır. Bu, xəstəliklə bağlı müraciətin gecikməsi və ağırlaşma ilə bağlıdır. Əgər özünü pis hiss eləyən və qızdırması olan belə bir vətəndaşımız varsa, məsləhət odur ki, poliklinikaya telefon vasitəsilə müraciət etsin və ya tanıdığı nömrəsini bildiyi sahə həkiminə zəng vurub bunu bildirsin, ona əlavə suallar veriləcəkdir və bu suallara uyğun olaraq həkim qərar verəcək, bu COVID-ə şübhə yaradır, yoxsa yaratmır və bununla bağlı hansı addımlar atılmalıdır, təlimat verəcəkdir. Karantin rejimi tətbiq edilən rayonlarda da yaşayan şəxslərə 190 manatlıq bir dəfəlik yardım ödəniləcək. Bu barədə isə Prezidentin İqtisadi Məsələlər üzrə Köməkçisi Şahmar Mövsümov danışdı. O bildirdi ki, yeni 8 rayonla bağlı müzakirələr aparılır və qərar qəbul olunacaq. Şahmar Mövsümov pandemiyadan zərər çəkən sahələrə göstərilən dəstəkdən də danışdı. Tədbirlər planına uyğun olaraq ilk növbədə zərər çəkmiş sahələrə xüsusi dəstəklər göstərildi və karantin rejimində də bir çox işə götürənlərin xüsusilə əmək haqqı fonunun yardım olaraq dəstək göstərildi. Və növbəti mərhələdə də bizim həmin o tədbirlər planına nəzərdə tutulmuş proses dəstək davam etdiriləcək. Eyni zamanda təbii ki, deyildiyi kimi zərər çəkən sektorların da siyahısından müəyyən yəqin ki, dəyişikliklərə ehtiyac yaranır. Çünki müddət uzandıqca o həmin o sahələrin sayı da artır. Və burada da müvafiq dəstək göstərilməsi nəzərdə tutulur. Bunun üzərində də iş gedir. Sərt karantin rejimi dövründə avtomobillərin dövlət nömrə nişanının SMS icazə sisteminə daxil edilməsi və video müşahidə kameraları vasitəsilə inzibati tənbih tədbirlərinin tətbiq edilməsi ilə əlaqədar yeni qanun layihəsi hazırlanır. Bu barədə isə mətbuat konfransında Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev bildirib. Nazirlər Kabinetinin qərarı ilə xidməti vəsiqə ilə hərəkətinə icazə verilən şəxslərin avtomobillərinə gəlincə, Dövlət Agentliyinin sədri deyib ki, bu məsələnin də qanunvericilikdə texniki həlli əksini tapmalıdır. 5 iyul tarixindən etibarən vətəndaşlarımıza tövsiyə edirik ki, əgər icazə alırsa özünə, o fərdi nəqliyyat vasitəsi varsa, istifadə edəcək nəqliyyat vasitəsi varsa, onun da seriya və nömrəsini SMS-lə, eyni SMS-də
təqdim etməlidir. Bu nəqliyyat vasitəsi ilə şəxslərin müəyyən olunması və inzibati məsuliyyətə cəlb edilməsi üçün bir normativ hüquqi bazada formalaşdırılır. Əgər qanunvericiliklə bu səlahiyyət verildikdən sonra bu sistem, yəni texniki cəhətdən imkan verəcək ki, bu vasitə ilə vətəndaşlar həm də nəqliyyat vasitəsinə icazə ala bilsinlər. Dərmanların çatışmazlığı və qiymətlərinin iki qat baha satılması ilə bağlı məsələyə gəlincə qeyd edildi ki, bununla bağlı daimi monitoring aparılır. Həmçinin tövsiyə olunur ki, həkim məsləhəti olmadan evdə müalicə aparılmasın. Ramin Bayramlı dedi ki, dərmanlar həkim nəzarəti altında və stasionar şəraitdə qəbul edilməlidir. Favirapir və Arbidol karantin xəstəxanalarında kifayət qədərdir. Evdə qəbul edilməsi tövsiyə olunan dərmanların apteklərdə təmin olunması üçün hökumət tərəfindən məsələ qaldırılacaq. Kərəm Ələsgərov, Aytən Əhmədova, Aynur Etibar qızı, ATV Xəbər.